Gündüz yaşıtlarıyla oynan tamamıyla imtina. Ümumiyyətlə, autizmli uşaqlar adətən oyun başladan tərəf olmur. Daha çox başladılan oyuna qatılan tərəf olur. Uşaqlar adətən hər hansı bir oyunu başladırlar. Məlum olduğunuz kimi 6 yaşa qədər uşaqlarda əsas fəaliyyət növü oyundur. Ona görə uşaqlara bu yaş dövrünə qədər nə öyrətsək də biz daha çox oyun vasitəsilə öyrədirik. Ümumiyyətlə, oyunlarda yəni uşaqlar adətən oyunlar vasitəsilə öyrənirlər. Autizmli uşaqlar isə adət digər oyunlarda belə oyun başladan tərəf olmurlar. Sadəcə ona qoşulan tərəf olurlar. Yəni bundan bir qədər qaçırlar. Hər zaman kənarlaşdırırlar. Ümumiyyətlə, autizmli uşaqların demək istədikləri sadəcə bir ifadə var. Mən yoxam, mən təkəm. Yəni, onlar özlərini tək kimi qəbul edirlər və ətrafa qarşı reaksiyaları çox az olur. Erkən uşaqlıq dövründə onun belə deyim, müşahidə etmək mümkündür. Hansı ki, erkən uşaqlıq dövründə uşaqlarda ən sadə şəkildə göz təmasının olmaması və yaxud adına reaksiya verməmə, bütün bunlar da onların autizm əlamətləri sırasındadır. Ancaq onu qeyd edeyim ki, sadəcə göz təmasının olmamasından dolayı uşağa valideyn tərəfindən və yaxud bir müəllim tərəfindən bu diaqnozun qoyulması tamamilə yanlışdır. Bəzən uşaqlar olur ki, göz təmasına diqqət dağınıqlığından dolayı da bu. Yəni göz təmasına, yəni bu səbəbdən dolayı da vurmaya bilərlər. Göz təması əslində müəyyən qədər olur autizmli uşaqlarda. Sadəcə digər uşaqlardan bir qədər fərqli şəkildə olur. Çünki autizmli uşaqlarda istər duyğusal sahədə müəyyən, istər dil sahəsində müəyyən pozuntular olur və bu da autizmli uşaqları belə deyim, öz yaşlıları arasında fərqlənmələrinə səbəb olur. DSM-5-də isə əsas kriteriyaları dediyim kimi məhdud maraq dairələrinin olması, yəni onların maraq dairəsi həddən artıq məhduddur. Daha çox belə deyim, təkrarlayıcı hərəkətlərin olması, davranışların olması, işığa, səsə həddən artıq həssaslığın olması. Məsələn, işığa səsə həddən artıq həssasdırlar. Yəni, bəzən autizmli uşaqlar, hətta təlim zamanı belə bunu görə bilərsiniz. Uşaqlar dərs keçir bir pedagog, psixopedagoji, istərsə də pedagoji. Ani olaraq uşağın gözü, belə deyim, zillənir tavandakı işığa. Yəni, uşaq ona baxır. Görürsünüz, göz təması sadəcə əsasən müəllimlə olunur və yaxud şəxslə olunur. O baxır. Sadəcə bizim istədiyimiz o göz kontaktı olmur. Məqsəd təlim zamanı belə deyim, göz təmasında nə qədər yüksəlməlidir? Haradasa 35-40 saniyə qədər göz təmasını uşaqla autism sindromu belə spektr pozuntulu uşaqlarda bizim hədəfimiz bu olmalıdır. 35-40 saniyə qədər bu yüksəldilməlidir. Əsas kriteriyalar dediyim kimi ünsiyyətdir, davranışlardakı belə deyim, təkrarlayıcı hərəkətlərdir. Daha sonra nitqdə özünü göstərən geriləmələrdir. Bəzən autizmli şiddətinə görə dediyim kimi fərqlənirlər. Yəni bu spektr pozuntusunda ümumiyyətlə əsas onları fərqləndirən cəhət şiddətdir. Bəzi autizmli uşaqlar olur ki, onlarda nitq ümumiyyətlə olmur. Elə bir neçə hətta yəni öz belə deyim, praktikam dövründə elə uşaqlarla çox qarşılaşmışam. Uşaq ümumiyyətlə nitq olmaya da bilər. Ola da bilər və bu nitq daha çox əxlaqiyyət şəklində özünü göstərir. Daha sonra əsaslı bu haqda sizə məlumat verəcəm. Ünsiyyət əksikliklərinə gələk çıxaq. Baxın, ünsiyyət əksiklikləri. Adətən uşaqlar erkən uşaqlıq dövründə müəyyən səslər çıxarmağa başlayırlar. Və s. yəni müəyyən qılıqlar şəklində səslər çıxarmağa başlayırlar. Autizmli uşaqlarda isə bu çox az hallarda görünür. Yəni onlarda əslində erkən uşaqlıq dövründə bir qədər diqqət etsək, özünü müəyyən qədər biruzə vermiş olur. Daha sonra sözü kəsdiyim üçün onlar bu dostluğu geri götürsəm, çünki gələnləri qəbul etmək üçün. Mən dostluğu verə bilmirəm bax. Gələnləri qəbul edə bilmir yana görə. Mən qəbul edim də o məliyədik. Aha. Hazırda var mı?
Var mı daha? Yani ben de hostu görebilirim, ona göre biraz problem yaşamış. Var mı başka? Yoktu desem. Yoktu. Belki yoktu. Ha, tamam Eliyar. Ünsiyyət əsirlikləri. Ünsiyyət əsirlikləri dedikdə müəyyən qədər danışmışdım. Bir də uşaqlarda daha çox bu exhalaliya şəklində özünü göstərir. Exhalaliya nədir? Müəyyən səslərin, sözlərin təkrarı. Baxın, açın uşaq olacaq, belə deyim, uşaq olacaq ki, sizin dediyinizi eyni dərəcədə mükəmməl şəkildə qaytarıb sizə təkrar edəcək. Məsələn, siz ona sual verdikdə ki, tutaq ki, oğlum, söz istəyirsən, o qaytarıb artıq sizə hə ya da yox şəklində cavab verməyəcək. Deyəcək, oğlum, söz istəyirsən, sizin dediyinizi təkrar etmiş olacaq. Və yaxud bəzən o hallarda olur ki, hətta bu hallar çox olur. Ola bilər ki, bir ortamdır, məsələn, adi ailədə, ev ortamında, televizorda hər hansı bir film gedir və uşaq, belə deyim, o televizora ümumiyyətlə heç bir diqqət yetirmir. Yəni, diqqətli televizorda deyil, özü üçün kənarda oynayır, atılır, düşür və s. Və tutaq ki, film gedir, filmin ortasından belə bir ifadə işlədilib ki, Lalə, bugün hara gedirsən? Ola bilər ki, baxın, bu uşaq, bu cümləni uşaq götürür beynində, diqqət orada deyil, amma beyninə götürür bu cümləni. Və artıq lazımsız ortamda eyni cümləni gətirir, təkrar edir. Məsələn, eyni cümləni uşaq beyninə yığır, təlim zamanı gəlir, başlayır. Lalə, hərə gedirsən sən, başlayır. Yəni, bu kimi ifadələri lazım, mən hər zaman deyirəm, lazımsız ortamlarda, lazımsız şəkildə ifadələrin, cümlələrin işlədilməsi. Belə baxdıqda mən neçə dəfə valideynə deyirəm ki, bu ifadə hardan götürülüb? Deyir ki, televizorda yəqin eşidib. Çünki bizim evdə elə bir söhbət olmuyor. Yəni, bu kimi şeylərlə də rastlaşa bilərsiniz. Daha sonra təkrarlayıcı davranışlar. Bunlara daha çox nələr daxildir? Adətən daha çox əbu çəkilənlərdir. Uşağın əllərlə, barmaqlarla oynamaqsı. Bəli, elədir. Uşaq durmadan əlləri ilə, barmaqlarla oynayır, onlara baxır. Qeyd eləmişdi, yaxud onlarda ümumiyyətlə maraq dairəsi həddən artıq məhdud dərəcədədir. Və yaxud əllərinin çırpma şəklində də bu özünü göstərə bilər. İrəli, geri durmadan salınma şəklində özünü göstərə bilər. Bunlara təkrarlayıcı davranışlar deyilir. Kognitiv bacarıqlar dedikdə nəzərdə tutulur. Kognitiv bacarıqlar ümumiyyətlə kognitiv gəlin mənasından baxaq. Kognitiv bacarıqlar bu uşaqlarda həddən artıq belə deyim, aşağı səviyyədə olur. Bu nədir? Dərk etmə bacarığı. Uşaqda şüurlu öyrənmə, dərk etmə bacarığı, yəni anlayışları, hər hansı bir belə deyim, qavramları, anlayışları və s. yəni şüurlu şəkildə öyrənmə bacarıqları həddən artıq zəif, aşağı olur. Ona görə də açın uşaqlarla işləyən zaman pedagoji, psixopedagoji işləyən zaman xüsusi bir proqramla işləmək lazımdır. Yəni, adi şəkildə birbaşa, tutaq ki, uşaqla dərsə başlayıram, gəl, bugün sənə A hərfi keçirəm. Bu şəkildə, yəni, onlar da yaranmış. Daha sonra gəlin baxaq, hərdayıb. Spektr pozuntusu ilə paralel görülə bilən problemlərə gəlinir. Bunları biraz tez-tez keçirəm ki, təlim mərhələsinə gəlib çıxa bilək. Sadəcə məlumat verirəm ki, aramızda məlumatı olmayanlar da ola bilər. Ona görə bu mənim borcumdur. Paralel görülə bilən problemlər sırasında hansı nə müşahidə edilir? Daha çox təşviş pozuntusu. Uşaqlarda ümumiyyətlə daha ayrılıq, belə deyim, pozuntusu, qayğısı, ayrılıq qayğısı deyim daha çox. Fobiyalar özünü göstərə bilər. Yəni, bunlar ümumiyyətlə təşviş pozuntusu, artısın spektr pozuntusu uşaqlarda özünü göstərə bilən paralel gedən problemlər sırasındadır. Onu da qeyd edeyim ki, artısın spektr pozuntusuna əziyyət çəkən uşağa xüsusi olaraq öyrənmə çətinliyi diaqnozunda qoymaq olmaz. Çünki uşağın zaten oxuya bilməməsi, yaza bilməməsi bu onun, belə deyim, o diaqnozunun ona verdiyi, o diaqnozla ona
ona yanaşı gələn problemdir. Yəni ona xüsusi olaraq başqa bir diaqnoz da qoymağın bir mənası yoxdur. Ümumiyyətlə düzgün də deyil. Diagnoz və müalicəsi. Autizm spektr pozuntusunda diagnoz nevroloqlar, nevroloqlar tərəfindən qoyulur. Və müalicəsinə gəldikdə isə xüsusi bir müalicəsi yoxdur. Müalicəsi necə var? Əlbəttə ki, dərman müalicəsi verilir. Edilir. Sadəcə bu dərmanlar nə üçün olur? Autizm spektr pozuntulu uşaqlarda tez-tez özünü göstərən ataklar olur. Mən dərs zamanı dəfələrlə yaşamışam, yəni evdə təlimdə və yaxud belə deyim, kurs şəraitində. Onu dəfələrlə görmüşəm. Həmin an uşağa nə etsə, o sadəcə, yəni heç bir şeyin fərqində deyil. Uşaq özünü belə tanmır, sadəcə durmadan qışqırır, ağlayır, həddən artıb. Yəni bu zaman, baxın, həkimin təyin etdiyi dərmanlar var ki, imən sadəcə, belə deyim, o ataklar zamanı uşağa verilir və 10-15 dəqiqə içərisində atak gəlir, keçir və uşaq sakitləşir, uzanır yerinə. Bu zaman artıq əgər belə bir atak gerçəkləşirsiniz dərs zamanı, həmin dərsi davam etdirməyin bir mənası yoxdur. Sadəcə nəyə fokuslanırıq? Uşaq sakitləşdirməyə. Onsuz da nə qədər sakit ol desək də olur. Ona görə valideyn daim belə, həmin dərmanları yanında gəzdirməlidir ki, uşaqda bu atak gerçəkləşən zaman müdaxilə edə bilsin. Yəni, açın uşaqları, yəni özünə və bu özünə qarşı olan zərər verici davranışlar və eyni zamanda qarşısındakına qarşı zərər verici davranışlar özünü göstərir ki, sadəcə bu davranışları azaltmaq niyyətilə bu dərmanlar həkimlər tərəfindən yazılır. Yoxsa, yəni, sözü bir müalicəsi yoxdur ki, bu müalicə yazılsın və açın, yəni, spektr pozuntusu uşaqdan tamamilə aradan qalxsın. Bir də ki, onu da qeyd edeyim ki, autizm spektr pozuntusu yaşayan uşaqlarda tez-tez duyğu dəyişimlərdə özünü göstərir və məsələn, adi evdə və yaxud uşağın daim gəlib getdiyi bir otaqda edilən dəyişiklik uşaqda aqressiyaya və yaxud da ki, ağlamasına gətirib çıxara bilər. Tutaq ki, uşaq hər gün gəldiyi bir otaqda bunu arada yoxlayır. Uşaq gəlir, otağın artıq hər yeri ona bəllidir, masanın yeri və s. Yəni, otaq yəni, onun üçün artıq aydındır. Belə deyim, ben əzbərləyib uşaq bu otağın düzənini və yaxud olsun evdə. Adicə kiçik edilən bir dəyişikliyi bu uşaqda duğu dəyişiminə gətirib çıxara bilər, onun agresiyasını qaldıra bilər və yaxud da ki, ağlamasına, üzülməsinə gətirib səbəb ola bilər. Yəni, bu kimi hallarda nəzərdə saxlayın. Ola bilər ki, uşaq, ona görə biz autizm spektr pozuntusu uşaqlarla işləyən zaman nəyə diqqət edirik? İlk dərsdən uşağın birbaşa dərsə adaptasiya olmasını gözləmək ümumiyyətlə absurd bir şeydir. Çünki ümumiyyətlə ilk 4-5 dərs autizm uşaqlarda daha çox adaptasiya xarakteri daşır. Yəni, uşaq əvvəlcə olduğu mühitə, qarşısındakına alışmalıdır. Ondan sonra dərs prosesindən başlanmalıdır və həmin müddət ərzində təbii ki, müəllim, yəni pedaqoq boş durmayacaq. O zaman etməli olduğu şeylər də var. Hansı ki, təlim öncəsi bacarıqlar bunlar haqqında danışacaq indi sizə. Öyrənmə öncəsi bacarıqlar. Baxın, qeyd etdiyim bunlardır. Uşaqla, autizm spektr pozuntusu yaşayan uşaqla təlim prosesindən başlamazdan öncə onda formalaşdırılmalı olan bəzi bacarıqlar.